Salam, xoş gördük. Deməli, baxırıq yoxlama testi 16'nın suallarının izahına. Başlayaq birinci sualdan. Deyir, çəkisi 40 Newton olan bir cins çubuq şəkildə kimi tarazlıqdadır. İpdəki gərilmə qüvvəsinin neçə Newton olduğunu tapın. Deməli, bu çubuğun çəkisi P aşağıya doğru bu şəkildə yönəlir. İpdəki gərilmə qüvvəsi isə, baxın, bu şəkildədir. Görürük ki, bunlar fərqli bucaqlar təşkil etdi çubuğla. O zaman bunları toplamlarına ayırmayı. Baxın, bura 37 dərəcədirsə, bura 90 olduğundan, demək ki, bura 53 dərəcə. O zaman ip gərilməsini iki toplamını ayırsaq, biri bura olacaq, biri isə bura olacaq. Bucağa qonşu olan tərəf kosinus olacaq. Yəni, bura olur T kosinus 53 dərəcə və o bizə lazım deyil, çünki təsir xətti fırlanma nöqtəsindən geçir. Qarşısı isə olacaq T sinus 53 dərəcə. Sinus 53-də də 0.8 olduğuna, deməli, bura olur 0.8T. İndi diqqətlə baxın, ipdəki 0.8T ilə çubuğun çəkisi bir-birinə paralel deyil. O zaman biz çəkini də toplananlarına ayırmalıyıq. Bunu toplananlarına ayırdığımız zaman, baxın, burada bir üç bucaq yaratsaq, bura 37 olduğundan bura 53 dərəcə olur. Demək ki, bura 37 dərəcə olacaq. O zaman çəkini iki toplananlarına ayırsaq, biri bura olur, biri də tam perpendikular aşağıya doğru. Yenə bucağa qonşu olan tərəf kosinus olur. O bizə lazım deyil. Qarşısı olacaq P vurulsun sinus 37 dərəcə. O da olacaq 0.6P. İndi momentlər qaydasını tətbiq edirəm. Deməli, 0.6P-nin qolu 2-də amma olur 2 vurulsun 0.6P bərabər. 0.8T-nin qolu isə 4-də amma olur 4 vur 0.8T. P də 40 idi. Çəkisi 40-dır. Yəni 1.2 vurulsun 40 bərabərdir. 3.2T-yə. Buradan da 48 bərabərdir. 3.2T olacaq. Buradan T-ni alsa 48-i 3.2-yə bölməliyik. Bu da 15 Newton-u vermiş olar. Doğru cavab olar C variantı. Baxırıq ikinci suala. Tutumu S olan X kondensatorunun yükü QX-dir. Sabit gərginlik mənbəyinə qoşulmuş Y kondensatorunun yükü isə QY-dir. Kondensatorların lövhələr arasındakı məsafə artırılarsa, bax, kondensatorun tutum büstürü S bərabər epsilon, epsilon 0, S böl D-dir. Əgər D-ni artırırsa, tutum azalır. Yəni, burada da tutum azalar, burada da tutum azalacaq. X və Y kondensatorun tutumları azalar. Bu, doğrudur. Sonra, Vx artar, Vy değişməz. Niyə Vy değişməzi götürəcəm? Çünki Y kondensatoru sabit gərginlik mənbəyinə qoşulub, sabit gərginlik mənbəyinə qoşulduğundan bunun gərginliyi değişməz. Amma X isə heç bir mənbəyə qoşulmadığı üçün buradakı gərginlik artıb azala bilər və tutumu azaldığı üçün gərginlik tutumla tərs axısı olduğundan gərginliyi artar. İki doğrudur. QX artar, QY değişməz. Bu yanlışdır. QY değişəcək. Çünki gərginliyi sabit oldu. QY bərabərdir SU düsturuna əsasən gərginlik dəyişmədi, amma tutumu azaldı. Tutumu azaldığından yükü də azalmış olar. Onun üçün 3 doğru deyil, doğru olan 1-2, yəni C variantı doğru cavabdır. Baxırıq 3 nömrəli sual. İçərisində qaz olan bağlı qabı qızdırdıqda hansı kəmiyyətlər artar? Bax, bağlı qab deyirsə bunun həcmi sabitdir. Yəni proses izoxordur. Həcm sabit isə konsentrasiya da sabitdir. Bunu qızdırırıq. Yəni, temperatur artır. İzoxor prosesdə temperatur artırsa, təzyiq də artar. Bu doğru. Qazın kütləsinə gəldikdə isə, baxın, bu bir ideal qaz deyil. İdeal qazdır. Yəni, qabın içərisindəki qazın kütləsində dəyişmə olmayacaq. Həcmi sabit olduğundan sıxlığı da sabit qalır. O zaman M bərabər ρV-yə əsasən, həcm və sıxlıq sabit qaldığından kütlə də sabit qalır. Yəni, artan sadəcə qazın təzyiqi olar. Doğru cavab olar B variantı. Dördüncü sual. Alüminium 13-24 plus X bərabər magnezium 12-26 plus helium 2-4 nüvə reaksiyasında X-ı təyin edin. X-ın bir Z-i var, bir də A-sı var. Yuxarı ilə hesablasaq, 24 plus A bərabərdir, 26 plus 4-dür. Buradan o zaman A-nı alsaq, 30 çıxırsın 24-dən, eləyəcək 6. Aşağı ilə Z-i alaq, 13 plus Z bərabər 12 plus 2-dir. O zaman buradan Z alsaq olur 1. Deməli, elementin Z-i 1, A-sı 6. Z-i 1, A-sı 6. Niyə? Düz getmədik. 26 üstə 4, 30. 30-dan, deməli 24, A.
26, bu da 4. 24, 30 çıkılsın 24, A'sı 6. 13 plus Z beraber 14. 14'ten 13 anda 1. Yok, bu böyle değil. Z'i 1, A'sı 6. Z'i 1, A'sı 6 olmalıdır. Bunu ben size gelen cevapta doğru cevap kimi gidecek? Doğru cevap olur B var ya. Sonra bakırıq 5 nömrəli suala. 5'te deyir ki, baş optik oxları eyni olan 1 ve 2 linzalarında şu anın yolu göstərilmişdir. Buna əsasən linzaların fokus məsafələrinin nisbətini təyin edin. Deməli, burada görürük ki, birinci linzamız səpici linzadır. İkinci linza isə toplayıcı linzadır. Düzdür mü? Baxın indi. İstəyir səpici olsun, istəyir toplayıcı olsun. Bunun bir fərqi yoxdur. Yəni, nəyə əsasən bir fərqi yoxdur deyirəm. Baxın, bu məsafələr görürsünüz, sizə bərabər verir. Yəni, işığın, birinci linza üzərinə gələn işığın düz getdiyi zamanki yolu da buradır və sındıqdan sonra uzantısının keçdiyi yolda bu nöqtələrdir. Bu məsafələr görürsünüz, sizə bərabər verilib. Bu nə zaman bərabər olur? Ancaq 2F-də olanda. 2F-də olanda ancaq eyni boyda belə deyək, məsafə çıxa bilər. O zaman bunu biz belə deyə bilərik. Bu məsafəyə birinci linzanın fokus məsafəsi deyərəm, F1. O zaman daha doğrusu fokus məsafəsi yox da, buna fokus məsafəsi deməliyik. Deyir ki, 2F-dən gələn. 2F-dən gələn olduğu üçün, demək ki, bura birinci üçün 2F-dir, yəni 2F1-dir. Bu nöqtədə 2F1-dir. Bax, buradan gəlib və bura gedir. Yəni, eyni uzaqlığı getmiş olur. O zaman bura 2F1, bura da 2F1-dir. Biz buradakı hər bir damıya bir X desək, yəni çünki bu aralıqlar eyni olduğundan, bura X, bura X, bura da X, bura da X desəm, o zaman 2F1 birinci üçün 2X məsafəsini vermiş olur. Deməli, 2F1 olur 2X. Deməli, buradan mən F1 alsam, F1 X-a bərabərdir. F1-i tapdıq, F1 X-dir. İndi gəldik ikinci şuaya, yəni toplayıcı linza üçün. Baxın, toplayıcı linzada görür ki, gələn şua sındıqdan sonra baş optik oxa paralel gedir. Hardan gələn şua sındıqdan sonra baş optik oxa paralel gedər? Fokusdan gələn baş optik oxa paralel gedir, düzdürmü? Demək ki, bu nöqtə ikinci linza üçün fokus məsafəsidir. O zaman bu məsafə, baxın, onun fokus məsafəsi olacağından neçədən x olur burada? 1x, 2x, 3x, 4x məsafədə olur, düzdürmü? Demək ki, ikincinin fokus məsafəsi də 4x-a bərabərdir. O zaman bunu da 4x-a bölsəm, x-lar gedir. Nisbət 1/4 qalar. Cavab olar A variantı. Sonra baxırıq 6 nömrəli suala. Eyni materialdan hazırlanmış